Rusiyanın Suriye ərazisində 15 hərbçisinin öldüyü qəzada məlumatlıyıq. Hadisəni İsrailin törətdiyi deyilirdi. Ancaq Rusiya bunun Suriyanın vurduğunu dilə gətirir. İsrail özü isə təyyarənin səhvən vurulduğunu deyib. Bu, yaxın şərqdə Rusiyanın ziyan gördüyü ilk hadisə deyil. Görünən odur ki, Suriya müharibəsi nə qədər çox getsə, Rusiyanın səhvən təyyarəsi yaxud digər texnikası vurulacaq və cavabsız qalacaq. Politoloq Əhəd Məmmədli məsələ ilə bağlı Kanal 13-ə açıqlama verib. Yaxın şərqdə Suriyada gedən son proseslər artıq vəziyyətin pik, gərginliyin pik nöqtəsinə gətirib çıxarıb. Rusiyanın yenidən qırıcısının vurulması, 15 nəfərin ölməsi, Rusiyanın birinci İsrail ittiham eləməsi, Rusiya Müdafiə Nazirinin sərt şəkildə İsrailin müdafiə eləməsi və deməsi ki, Rusiya haqlı olaraq cavab vermə hüququ var özündə. Sonra İsrailin bir neçə müddət sakit durması, bir neçə saat sonra artıq cavab verməsi və bütün bunun Suriyanın üstünə atması və Rusiyanın da bununla razılaşıb, yəni ki, bunu Suriya vurub, amma İsrailin də Rusiyaya durub, biz bütün nə lazımdır bu vurulan qırıcının bütün təqdimatını, kadrlarını və s. Rusiya təqdim edib deməsi, nə baxmayaraq, hələ də İsrail Rusiya heç nə təqdim eləməyib. Və rəsmi olaraq açıqlamadır ki, İsrail vurub, Suriya vurub səhvən Rus qırıcısını. Amma Rus ekspertləri üzərə bəyan edirlər ki, İsrail xəbərdarlıq eləməli idi. Amma İsrail birinci dəfə deyir ki, Rusiyanın xəbərdarlıq eləməyib. Sadəcə olaraq, əvvəl hadisələrdə İsrail Rusiyanın xəbərdarlıq eləməyib. Amma heç bir Rusiya itki verməyib. Bu gec tez olasıydı. Rusiya itki verdi. Və xəbərdarlıq da gec olub. İsrailin də versiyası odur ki, xəbərdarlıq eləmişik, gec eləmişik. Ona görə bu baş verib. Amma istənilən halda İsrail burada günahı Suriyada gördü, özündə görmədi və 15 nəfərin ölümünə təəssüfləndiyini bildirirdi Netanyahu. Amma bu bütün günahın Suriyada olduğunu bildi. Və Rusiyada da indi vəziyyət elədir ki, mənim Türkiyə qırıcısının vurulan zaman yadıma düşür. Onda bütün Rus cəmiyyəti Türkiyənin üstünə düşmüşdülər və Rusiya rəsmiləri Türkiyə ilə prezident səviyyəsində ultimatumla danışırdılar və s. Amma İsrail Rus qırıcısını vurub, 15 nəfər adam vurub, evet. 1 nəfər adam ölməyib, 15 nəfər adam. Düzdür, deyirlər bunu Suriya vurub, amma Suriya İsrailin qırıcısını vurmaqdır. Amma məqamda İsrail qırıcısı çəkilib və həmin o zərbə, raket zərbəsi Rusiya qırıcısına dəyib. İstənilən halda günahkar İsraildir. Yəni, vaxtında bir Rusiyanı xəbərdarlıq etməyib ki, bu bölgəni bombalayacaq, Rusiya tədbirini görsün. İkinci də, belə deyək, Rusiya qırıcısını zərbə altına qoyub. Ona rəğmən, mən Rusiyanın dövlət telekanallarında bu baxıram, bu məsələlər qaldırılır. Həmən Türkiyəni, belə deyək, asıb kəsən politoloqlar, ictimai xadimlər İsrailə qarşı çox yumuşaq şəkildə, hətta Rusiya yahudilərin təşkilatının rəhbərinin çıxışı oldu və o ümumiyyətlə dedi ki, onun çıxışından belə çıxdı, ümumiyyətlə elə günah Rusiyadadır. Siz niyə Suriyaya silahlar verirsiniz, köyünə silahlar, onlar da sizin qırıcılarınızı vurur. Yəni, bu qədər. Və Rusiyanın İsrailin qarşısında çox dişsiz görünməsi və görünür ki, bu da razılaşdırılıb həmi Əsədlə, həmi Tel Avivlə ki, Moskva, yəni ümumiyyətlə proses Suriyanın üstünə atılır və günahkar Suriyadır ki, həmi bunu ilə İsrailə razı qalır, həmi Rusiya. Çünki İsrailin üstündə qalsa Rusiya gərək İsrailə cavab verməli. Ya Türkiyə cavab vermədin, İsrailə cavab verməli və sən fevqal dövlətsən, fevqal dövlət elə olmur axı. Fevqal dövlətə birinci qırıcısını vurulmur, ikincisi qırıcısını vurulanlara fevqal dövlət avtomatik olaraq həmən o kim onun qırıcısını vurub o dövlətə cavabını verir. Amma Rusiya bunu eləyə bilmir. Həm Türkiyə məsələsində bunu gördük, həm İsrail məsələsində. Amma hələlik belə deyək, Putin rejimi Türkiyə məsələsində 6-7 aydan sonra Erdoğanın həmən o qırıcının
rus pilotunun ailəsinə kusura baxmayın məktubunu üzrxahlıq kimi öz cəmiyyətiniz daxili auditoriyasına belə deyək sıradı, belə vəziyyətdən çıxdı. İsrail məsələsində Suriyanın üstünə atıldı. Əsəd də Əsəd rejimi də Moskvadan asılıdır. Moskva nə deyir, onu verir. Hə, buradan belə bu məsələdən belə hələlik Putin rejimi güya üzünü qorudu. Yaxşı, Wagner rus muzlu hərbi qruplaşması Amerikalılar tərəfindən Suriyada bombalandı. Ümumiyyətlə, onda ruslar heç boyun almadı ki, bizim belə dəstəyimiz var, hərbi qruplaşmamız var. Belə Putin bu məsələdən də çıxa bildi bu vəziyyətdən. Amma nə vaxta qədər? Yəni, Suriya müharibəsi davam edir və Suriya müharibəsində davam edən nə qədər çox davam edir, o qədər çox dövlət orada maraqlar toqquşur və gələn dəfə kim zamanət verə bilər ki, məsələn, Rusiyanın qırıcını Böyük Britaniya, Birləşmiş Ştatlar və yenə də və başqa hansı ölkə vurmayacaq. Onda Putin necə, hansı bəhanə tapacaq və bunun Rusiya bu prosesdən üzü ağ çıxmaq çıxacaq. Bu davam edə bilməyəcək. Yəni, Rusiya Suriyada itkilər verir və ümumiyyətlə, İran da itkilər verir. İran Rusiyadan ümumiyyətlə daha çox itkilər verir. Son bir ildə, iki ildə İsrail Suriyada 100-dən çox İran nöqtələrini vurub. İndiyə qədər İran İsrailə bir dənə cavab verməyib. Suriya, Rusiya bu tərəfdən qırıcıları vurulur, muzlu dəstəsi bombalanır, Rusiya cavab vermir. Bu hamısı onu göstərir ki, əslində, bəli, xəritədə görünür Suriyanın 75%-i, 70% Rusiyanın nəzarətində. Amma əslində, Rusiyanın özü də düşdüyü vəziyyət çox çətin bir vəziyyətdir və hər an Suriyada vəziyyət dəyişə bilər. Ona görə İdlib məsələsində də Rusiya geri çəkilməyə məcbur oldu və Putinin bu Erdoğanla belə bu razılaşması Rus cəmiyyətində, Putini dəstəkləyən Rus cəmiyyətində, Rus auditoriyasında, Rus dövlət telekanallarının aparıcılarında belə Putin Erdoğan uduzduğu açıq canlı yayında demələri, yəni Rus Putinin özünü dəstəklədiyi belə deyək, Rusiyada atom elektoratı var, ona atom elektoratı deyilə, nüvə elektoratı, yəni bunlar üçün əsas Rusiyanın böyük olmağıdır. Hə, ciddi narazılıq var ki, Putin Erdoğan uduzdu, Putin İdlib-dən geri çəkildi. Həqiqətən də Erdoğan bu partiyanı Putin-dən uddu. Yəni, belə bir təsəvvür yaranmışdı ki, Suriyada Putin nə istəsə onu eləyə bilər və Putin qarşısında heç kim dura bilməz. Amma elə olmadı. Türkiyə Suriya sərhədinə güc, hərbi güc gətirdi, hərbi muskullarını göstərdi və bu da Rusiyanın müvəqqəti də belə olsa məcbur edədi geri çəkilməyə. Rusiyanın vəziyyəti göründüyündən Suriyada heç də belə deyək, pozitiv deyil və Suriya müharibəsi uzandıqca Rusiyanın növbəti itkilərini mən istisna etmirəm.